Təbrik edirəm bütün Azərbaycan xalqını yeni il münasibətilə. Hər kəsin bayramını təbrik edirəm. Azərbaycanın həmrəylik günü münasibətində və yeni il münasibətində təbrik edirəm. Gözləyirəm Şaxta baba gəlsin, bizə hədiyə versin çoxla. Məktub yazmışam, Şaxta baba gəlib onu mənə gətirər deyə. Bütün ailələrdə bu yeni il xoşbəxtçilik gətirsin inşallah bu qədər. 2023-də nə gözləyirsiniz? 2023-dən yenə də sülh. Sülh gözləyirik. 2022-də də çıxmağını istəmirəm, o dərəcə yaxşı keçdi mənim üçün. 2023-də nə gözləyirsən? 2023-dən daha yaxşı yay tətili gözləyirəm. Sadəcə tək məqsədimiz imtihanları yaxşı vermək. Azərbaycan xalqını təbrik edirəm yeni münasibətilə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah bütün qazilərimizə can sağlığı versin. Yeni ildə nə gözləyirsən? Padarki. Təbrik edirəm bütün Azərbaycan xalqını yeni ilini və həmrəli bayramını. Əsas can sağlığı, xoşbəxtlik, sonra nə bilim çoxlu pul, uğurlar, əsas əminəmanlıq düzdür. Allah əsgərlərimizi qorusun, vətənimizi qorusun. Hədiyə. Təbrik edirəm hamısı, necə belə gözəl bayramlara çıxasın. Allah hamıya ruzu, bərəkəyə, can sağlığa qismət eləsin. Hədiyə. 2022-dən daha qat-qat yaxşı keçər. 2022 təbii ki də mənim üçün çox özəl bir gün oldu. Çünki universitetə daxil oldum 2022-ci də və istədiyim ixtisasa qəbul olmuşam. Bunun üçün çox uğurlu bir oldu. İnşallah 2023-də o cür olar və hər zaman sülh olsun ölkəmizdə. Всех поздравляю с Новым годом, счастья, здоровья и мира в новом году. Наушник. Мен наушник. Бол шанслар. Hamının yeni ili mübarək olsun. Necə belə illər çıxsınlar. Hamı üzü gülsün, sevinsin. Bizim də həmçin. Bayramınız mübarək! Yeni il şənliyi Azərbaycan xalqının mübarək olsun. 2023 amma daha yaxşı keçəcəyini düşünürəm. 2023 mənim ilimdir, çünki doğuşan ilində özümdə doğulmuşam. Ona görə inanıram ki, çox möhtəşəm keçəcək. İnşallah hamıya düşərli il olar. Hamının sevdiyi yanında olar, sevdikləri, əzizləri ilə birgə neçə-neçə bayramlara çıxsın. Əminəmanlıq arzu oluyuram xalqımıza da. Bayramı istəyirəm, hamı yaxşı günlər keçsin, gəlsin, belə bir şey. Mən istəyirəm ki, yaxşı bayramlar olsun. Nə gözləyirsən bayramda? Mən bayramda Şaxta baba hədiyəm gətirib. Hədiyəm budur, Şaxta baba gətirdi. Dedim, dilədim, o da mənə gətirdi, sağ olsun. Mənə yeninin təbrik edirəm. Mən də bütün Azərbaycan xalqını, dünya Azərbaycanlıların həmrəylik günü münasibətilə, bir də yeni il münasibətilə təbrik edirəm. Xalqımıza xoş, firavan günlər arzulayıram. İnşallah ki, yeni ildə Allah hamının arzusunu qəbul edir. Yeni ilimiz mübarək. Təbrik edirəm, yeni iliniz mübarək. Şaxta babadan gözləyirəm, bizə hədiyə versin. Mən gözləyirəm ki, bizə hədiyələr versin. Dünya Azərbaycanlılarını həmrəlik günü münasibətilə təbrik edirəm. Bizim xalqımızı təbrik edirəm. Dünya Azərbaycana yeni ilini təbrik edirəm. Hər kəsə yeni ilə yaxşı günlər, xoşbəxt günlər arz edirəm. Biz Abşeron rayon Saray qəsəbə 3 saylı orta məktəbin şagirdləri ilə birlikdə bugün gəlmişik. Mən də bu sinifim sinif rəhbəriyəm. Vəfa müəllimə, sizi də görməyə çox şadıq. Hər birinizin bayramını təbrik edirəm. Ümumiyyətlə, Azərbaycanı və sizin kanalı təbrik edirəm. İnşallah bu il bizi daha uğurlu gələr. Bayramınız mübarək, keçib bir gecə illər çarşı, hər kəsə 2023 uğur gətirsin. 2023-də hamıya uğurlar arz edirəm. Biz də hamımızı təbrik edirik, sağlamlıq, uzun ömür arzulayırıq. Neçə belə illərə çıxasız inşallah, uğurlu olsun hər kəs üçün. Xalqımızın yeni münasibətini təbrik edirəm. İnşallah firavan yaşayarlar. Yeni il münasibəti ilə bütün Azərbaycan xalqını səmimi qəlbdən təbrik edirəm. Bu yeni ildə hər kəsi öz arzularına çatmağı və özləri üçün xeyirli olan bütün arzularının onlara nəsib olmasını arzu edirəm. Sülh əminamanlıq içində bayramlar qeyd edək. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Hər birinizin bayramı mübarək olsun. Oyuncaq gətirsin. Allah hamımıza can sağlığı versin. Gələn il bundan yaxşı olsun. Uşaqlarımız, nəvələrimiz böyüsün. Bütün hər kəsi təbrik edirəm. Azərbaycan xalqının 31 dekabr həmrəlik günü münasibəti ilə, bir də yeni il münasibəti ilə təbrik edirəm. Hamı inşallah bu il düşərli olar. Yeni il münasibəti ilə bütün gəncləri, qocaları, bütün nə ki dövlətimizdə insanlar var, hamısını təbrik edirəm. Neçə belə illərə çıxsınlar. Bye!